hamısının böyüdür ne, çiçek dilinə aid düstur yazacağıq, misal əldə edəcəyik. Hər birinin bir dənə böyüdür, çiçek, düstur, misal və bundan sonra hamısı aşağı yuxarı bu qayda ilə həll olunacaq. Ən birinci başlayaq nədən? Sinus x böyüdür və ya böyük bərabərdir, a bərabərsiz deyil. Məsələn, kitabların çoxuna baxanda, bu istifadə elədiyimiz dünya ədəbiyyatlara baxanda, bunu hallara bölüb, nə bilim, a-nın sıfırdan bir arasında baxıb, bir halına, nə bilim, mənfi olan halına və s. Bizim üçün əsas olan hallarda belə deyil. A-nı müsbət kimi götürəyə bəlli eləyə, digər də onsuz da. Bir dənə fikir versək, sinus x funksiyasının qrafiki belədir. Bu da y bərabərdir A, məsələn 2-də 1, 3-də 1, kök altda 3 bölünsün 2, 1 və s. Hər hansı A-dan böyük olmasını istəyirəm. O zaman A-nı çəkdim. İstəsəydim aşağıdan çəkərdim, amma yuxarıdan çəkmək daha asandır da. Yuxarıdan çəkmək daha asandır. Yuxarıdan görmək daha asandır olur. Bura nədir bu A ədədirsə? Bura, bax, bu qiymət. Sinus x-in A olduğu yerdir. Burada pi bölkəyə qədərdir. Buna biz yadıza yerləsə nə demişdik? Bu bizim üçün arc sinus A idi. Arc sinus A. Burada pi idi, müəllimlər. Onda burada, bura nə qədərdir? Tənliklərdə də demişdik, yadıza yerləsə. Bura nə idi? Pi-dən arc sinus qədər bu tərəfə. Çünki buradan bu məsafə arc sinus qədərdirsə, onda bu da arc sinus qədərdir, müəllimlər. Rahatsız bundan yoxsa yox. Mən bir az səsini qırıq-qırıq gəlir. Bir az ama. Mənimlə hamıza ilə yəkdir. Mənim. Qırıq-qırıq. Bir dəqiqə onda indi bunu. İndi yaxşı gəldi. İndi yaxşı gəlir. Tamam. Kəsilsə zəhmət olmasa deyin. Şəriq. Baxın. Buranın arksinus. Buranın pi çıxarıq sinus olduğunu kim anlamadı? Kim aydın deyil? Onu desin zəhmət olmasa. Nə görürəm? Mənim sinus funksiyasının A-ya bərabər olduğu bir yer arq sinus A-dır. Məsələn, sinusun 2-də 1 olduğu yer nədir? 30 dərəcə arq sinus 2-də 1, düzdürmü? Bəli. Bir də mənim pi çıxarıq sinus 2-də 1-də buradan bura qədər pi məsafəsidir, simmetrik figurda bu. Buradan bura qədər də deməli, arq sinus qədərdir. Deməli, pi-dən arq sinus qədər geri. Yəni, sinus x a-ya arq sinusda, bir də pi çıxarıq sinusda bərabər olur. İndi, siz sinus x böyüdür a-nı istəyirsinizsə, onda müəllim, nə inəməlisiniz? Bu hissəni götürməlisiniz. Rahatsız? Bəli, bəli. Böyüdür. O hissəni verən x-lar hansılardır? Bunlar deyil, müəllim. Deməli, sinus x böyüdür a bərabərsizliyinin həlli nə olur, müəllimlər? Arq sinusdan böyük, amma pi çıxarıq sinusdan balaca. Deməli, sinus x böyüdür a bərabərsizliyinin həlli nədir? Arq sinus x-dan böyüdür, deməli, arq sinus x demək, arq sinus a deyək. Arq sinus a-dan böyüdür x-lar, kiçidir, pi çıxılsın, arq sinus a. Bu kimə aydın deyil? Eyni yerin, biri də buradır da, biri də buradır da, onları necə alarsan, periodu nədir? 2pi. 2pi, 2pi, yəni bunun da üstünə 2pi k gəlirsən, bunun da üstünə 2pi k gəlir. Bitti, getdi. Sinus x a bərabərsiz, böyüdür a bərabərsizin hər nədir? Arx sinus a üstə 2pi k, pi minus arx sinus a üstə 2pi k. Bunu otururuq belə əzbərləyib. Sinus x böyüdürün hər nədir? Tez qrafiki çəkdim, kəsdim, bu yuxarı, bu arx sinus, bu pi çıxarıq sinus, yuxarı isə arx sinus a üstə 2pi k, pi çıxarıq sinus a üstə 2pi k. Bunu öyrəndik, bu qaldı bizim yadımızda. İndi məsələn, buna dair bir dənə xırda bir şey deyim, soru çəsək nümunəsinə. Təbii ki, əgər bu böyüdürsə, bunlar da
böyüdür, kiçikdir olacaq. Amma bu böyük bərabərdirsə, bu da nə olacaq? Böyük bərabər, kiçik bərabər. Nümunə göstərək bir dənə. Tutaq ki, sinus x böyük bərabərdir. Tutaq ki, 2-də 1. Nə deyirsən? Tez qrafiki çəkirsən, əslində düstur bilirsən, sən məsələ bağlandı da, ehtiyac yoxdur. Amma tutaq ki, düstur yadından çıxıb, tez qrafiki çəkdin, bir dənə 2-də 1 xəttini çəkdin, deyirsən 2-də 1-ə harada bərabər olur? 30 dərəcədə, yəni pi böl 6-da, bir də 180-dən 30 əvvəl, 150 dərəcədə. Yəni pi çıxılsın, pi böl 6, 5 pi böl 6. Aha, demək ki, sinus 2-də 1-dən harada böyük olur? Pi böl 6-dan böyük, 5 pi böl 6-dan balaca yerdə. Nə olur? Pi böl 6-dan böyüdür x, kiçikdir 5 pi böl 6-dan, hər tərəfinə bir dənə 2 pi k gəlirəm. 2 pi k gəlirəm. Sadəcə 2-də 1-ə bərabər olduğu yerin özü də olar deyə bu olur kiçik bərabər, bu olur kiçik bərabər. Arksinusa üstə 2 pi k, pi çıxar arksinusa, yəni pi-dən pi böl 6 çıxanda elədir 5 pi böl 6. Nə aydın deyil, müəllimlər? Aydın. Səsim aydın eşidilir. Aydın mənim. Əlbəttə mənim. İkincisi, yəni sinus x böyüdə an həlli nə olur? Testiz təkrarlayaq. Pi arksinusa üstə 2 pi k, pi çıxar arksinusa üstə 2 pi k. Rahatdır. Arksinus pi çıxar. Nə cür yada saxlayım? Sinus eyni bir qiyməti hansı bucaqlarda alırdı? Hər hansı bir bucaqda bir də onun qoyuncusu bucaqdır. Məsələn, 2-də 1-i harada alır? 60-da, məsələn, 30-da, 150-də. Kök altı 3-ü bölünsün 2-ni harada alır? 60-da, 120-də. Bucaqda və onun qoyuncusunda. Arksinus, pi çıxar arksinus. Bu cür yerdə saxlamaq olar. İndi bunun kiçikdirinə baxaq. Müəllimlər, mən böyük bərabər, kiçik bərabər yazıram. İndi bu bərabər olmayanda o da bərabər olmayacaq da. Yəni, bərabərsizlikdə ciddi böyüdür olanda bunlar ikisi də ciddi bərabərsizlik işarəsi olacaq. İndi sinus x kiçik bərabərdir a. Yenə götürürsən testi, misal həll edirəm, düşdürüb yadından çıxıb, testiz qrafiki, qrafiki başladım çəkməyə. Çəkdim qrafiki, A xəttini çəkdim. İndi bax, aşağı olan hissələr, yəni bu A xəttindən aşağı olan hissələr, məsələn, sən istəsən, bu hissəni cavab kimi götürərsən və düzgün də götürmüş olarsan. İstəsən, bu hissəni də cavab kimi götürərsən. Bu da doğrudur. Amma koordinat başlanğıcına daha yaxın olsun deyə, düsturda biz bu hissəni götürürük. Hər gələmir, buranı 2 pi artıranda buranı verirsən. Buranı 2 pi azaldanda buranı alırsan. Amma səliqəli görsənsin deyə biz nə edirik? Bu hissəni götürürük. Yəni, balaca olduğu yer deyərsən mən buranı götürürəm, sonra buranı. O da olar, amma səliqəli olsun deyə biz nə götürürük? Bu hissələrin sinusları həmin o yuxarıdakı xəttdən aşağıdadır, yəni balacadır. Bura nədir? Sinus A ədədini harada alır? Yenə həmin qayda ilə. Bura nə qədərdir? Bura A, sinus A-dır. Bəs bura nədir? Bura nədir? Bura pi, düzdürmü? Mənfi pi. Mənfi pi-ni arksinus qədər sola getdim. O zaman bura nə olacaq? Mənfi pi. Mənfi pi çıxılsın arksinusa. Arksinusa. Demək ki, sinus x da kiçikdir, A bərabərsizliyin həlli nədir? Bax, aşağı hissələr. Və sənə bu qırmızı hissələr lazımdır. O qırmızı hissələri verən x-lar da bu x-lardır. Yəni, sənin x-ların... Mənfi pi çıxar arksinusdan sağda, arksinusdan solda. Mənfi pi sıf arksinus A, arksinus A. Sinus x çıxdı A-nın həlli nədir? Mənfi pi çıxar arksinus A, arksinus A. Nəyi unutdum müəllimlər? Bir dənə nə eləməliyəm? Üstünə 2 pi k. Üstünə 2 pi k gəlməliyəm. Sinus x böyüdürün həlli. Arksinus, pi minus arksinus. Kiçikdir nəldir? Mənfi pi minus arksinus, arksinus. Nümunə üçün, məsələn, sinus x kiçik bərabərdir, kiçikdir, gəlin, yazaq bir dəfə də. Kök altda 2 bölünsün 2. Kök altda 2 bölünsün 2-nin arksinus nədir? 45 dərəcə. Mənfi pi çıxılsın 45. Bir də 45. Sardım. Olur, mənfi 5 pi böl 4 üstə yəlinsin, 2 pi k-dan böyük x, kiçikdir pi böl 4 üstə 2 pi k.
Onda bəli, mənfi 135 kimi götürürük. Məsəl üçün, çevre ilə getsək, əksi kimi götürürük, elə başa düşülür. Mənfi 135 deyil axı bu müəllim. Bu nədir? Mənfi 225 dərəcə. Hə, də pi bölsün 4 olsun deyirəm məsəl üçün. Bəli. Mənfi 45, geri 45 dərəcə. Çevrədə geri 45 dərəcə qayıtmaq daha yaxşıdır. Məsələn, bu yana 45 dərəcə qayıtmaq. Hə. Məncə qrafiklər çevrədən daha rahatdır. Çünki çevrədə müsbət bucaq, mənfi bucaq biraz qarışıqlıq olur. Amma qrafikdən rahat görsənir də sinusun bu xəttdən aşağıda olan hissəsi bu hissədir. Sən bu hissəni götürürsən, 2 pi qa üstünə əlavə edirsən. Bu arksinusdur, bu da bura pi olduğundan pi-dən arksinus qədər bir yana. Arksinus pi arksinus. Məsələn, üstünə bir dənə 2 pi gələndə nə olur? Bura. Bu bir tərəf. Bir dənə 2 pi çıxanda olur bu bir tərəf. Bitti sinus x'in işi. Sinus x böyüdür a. Arksinus pi çıx arksinus. Sinus x çiçikdir a. Mənfi pi çıx arksinus arksinus. Qardır. Gerek kosinusa. Kosinusun düsturları daha asandır məndə. Məndə daha asandır. Məsələn, kosinus x böyük bərabərdir a'ya baxıram. Böyüdür onu. Kosinusun düsturları dediyim ki, məndə nisbətən daha asan düsturlardır. Bu hissəni çəkirəm. Bu hissəni çəkirəm. Tez nə edirəm? Tez A xəttini çəkirəm. Böyü yuxarıda. İstəsən buranı götürərsən, istəsən buranı götürərsən, istəsən buranı götürərsən. Təbii ki, müəllimlər buranı götürək də. Düzdürmü? Kosinusun A ədədinə bərabər olduğu yer nədir? Bura. Bura nədir? Arkosinus. Arkosinus. Tüt funksiya idi axı. Bura arkosinus adsa bura nədir? Bu da mənfi arkosinus. Kosinus A. Böyüdür lazımdırsa, mən buraları götürməliyəm. Oraları bu hissənin, qrafikin bu hissəsini verən x-lar, bu x-lardır. Düzdür mü? Bu x-lar nədir? Mənfi kosinusdan solda, müsbət kosinusdan sağda. Demək ki, bu bərabərsizliyin həlli nədir? X-larımız nə olacaq? Mənfi arc kosinus A, müsbət arc kosinus A. Kosinus x böyük A'nın həlli. Mənfi arkosinus, müsbət arkosinus. Düz funksiya. Üstünə 2 pi k bu yandan. Üstünə gəldi 2 pi k bu yandan. Nə aydın deyil, müəllimlər? Məsələn, nümunə. Kosinus x böyüdür. Deyək ki, 2-də 1-dən. 2-də 1-i harada alır? 60-dır. Pi bölü. Mənfi pi bölü 3 üstə gəldi 2 pi k. Müsbət pi bölü 3 üstə gəldi 2 pi k. Çətindir mi? Xeyr, mənim. Çətin deyil də. Üzüm, çətin deyil. Dördüncü, kosinus x kiçik bərabərdir A bərabərsizliyi və ya kiçikdir A bərabərsizliyi. Yəni, biz dediyim kimi A'nın bir dənə halına baxırıq, o birilər də düsturda ona yolun çıxır. Yenə kosinusun test-test qrafikini çəkdim. Test-test qrafikini çəkdim. Mənə kosinusun kiçikliyi, məsələn, nə lazımdır? Bura lazımdır, bura lazımdır. Biz nəyə götürürük? Biz bu hissəni götürürük. Bura daha yaxşı bir yer, Lori deyilə desək. Bu çox aydın məsələdir ki, A-nı aldığı yer nədir? Yenə A, kosinus A. Kosinus funksiyası gəlib burada 2 pi dövrünü tamamlayır. 2 pi-dən simetrik figurla bu qədər yer arkosinusdur. Bu qədər nədir? 2 pi-dən arkosinus qədər deməli yoxdur. Çıxacaq. Burada 2 pi çıxasın arkosinus. 2 pi-dən nədir? Arkosinus bu tərəfdə. Yəni, nə eləməli ya? Maliyyətdə mənim, 2 pi böyükdür axı. Elə deyil, bura qədəri bütövü arkosinusdur. Elə buradan bura qədər arkosinus olduğundan, buradan bura qədər də arkosinusdur. 2 pi çıxar arkosinus. Demək, mənə lazımdır? Həmin o xəttdən aşağı hissələr, çünki kiçikdir həll edirəm. O aşağı hissələn verənlər bu mavi hissənin x-larıdır. O mavi hissənin x-ları nədir? Həmin o x-lar arc kosinus A-dan böyüdür. 2 pi çıx arc kosinus A-dan kiçikdir. Hər tərəfinə nə indirəm bir dənə? Hər tərəfinə bir dənə 2 pi k əlavə edir. Kosinus x kiçikdir A-nın. Arc kosinus 2 pi çıxar kosinus A-dan. Məsələn, nümunə.
Tutaq ki, kosinus x. Kiçik birin işliyində, kiçik məsəl üçün mənfi bir və yaxud da mənfi bir qiymət. Baxın mənim, gəlin bir dənə mənfisini işləyək. Kosinus x kiçikdir, mənfi 2-də 1. Belə bir şey deyirsiniz, yəni necə? Bəli, bəli, bəli. İndi mənim, müsbətdə qaydanız necə idi? Arkosinus üstə 2π, bir də 2π-dən həmin arkosinusu çıxmaq. Sizə mənfini də verə bilərsən. Siz özü çaşdırmayın. Müsbət halda qaydanı görmək daha asandır. Çəkin bunu. Qaydanı gördünüzmü? Arkosinus bir də 2π çıxar kosinus. İndi onu buna tətbiq edək. Yəni, müəllim, arkosinus mənfi 2-də 1 üstə 2π. Düzdür, müəllim? Bir də 2π-dən çıxmalıyam. Arkosinus mənfi 2-də 1 üstə 2π. Siz bura qədərlə razısınız? Bəli. Yenə bu düstur oldu, düzdür mü? İndi bu artıq mənfi 2. Bu artıq trigonometrik bərabərsizliyin həlli. Orada indi mən pi çıxaq, arkosinus 2-də 1-də pi bölək 3-də. Pi çıxaq. Bunu 2-də 1-də alırdı. Harada alırdı? 60 dərəcədə, bəli. Pi bölək 3 üstə 2π. Bir də 2π çıx. Bu da pi çıxılsın. Pi bölü 3 idi də olacaq. Pi üstə yənilsin pi bölü 3 üstə 2π. Oldu müəllim. 2π bölü 3 üstə gəl 2π-dan böyükdür x. Bir də 4π bölü 3 üstə gəl 2π. Yəni bir də müəllim A-nın mənfi halında oturub bu düsturu əzbərləmək lazım deyil də. Bir hal bəs eləyir. Çünki arkosinus içərisi mənfi olanda özümüzün onu necə çevirmək lazım olduğunu bilirik. Razılaşdınız? Bəli, bəli. Deməli, sinus x-in böyüdür nə idi? Arkosinus pi çıx arkosinus. Sinus x-in kiçikdir nə idi? Müəllim, onu bir də pi çıx arkosinus. Bəli, deyim müəllim. Bu arkosinusun mənfi olan hissəsi var, müəllim. Baxırınca çəkdiyiniz qrafik. İndi burada bu yazıbsınız, 2π çıxırsan arkosinusa. Oradakı o işarəsi var. Aha. Orada bu, bu nöqtə var, bu nöqtə də qoymuşlar orada. Y çox inə kəsdi. Bax ora. O nöqtədən bu 2π-yə qədər mən bir dənə onu rəngləyim müəllim. O hissəni. O nöqtədən 2π-yə kimi. Hə. Aha. Bəyin o göy də var müəllim, o dağlı hissə. Oranın uzunluğu bir dəqiqə müəllim. Oranın uzunluğu arkosinus A-dır ki, siz yazsınız 2π çıxılsın arkosinus A. Biz axı o Yox, burası sıfır xəttidir. Kosinusun ilk dəfə A-ya bərabər olduğu yer arkosinus A-dır. Buradan bura qədər nə qədər deməlim? Arkosinus A qədər, düzdür mü? Oradan bir dəqiqə məndim. Oradan. Bəli, məndim. Sıfırdır. Təməlim, oradan olar. İndi, buradan bura qədər arkosinus qədərdirsə, 2π-dən arkosinus qədər geriyə qayıtdım. Bir növ simmetrik burada məndim. Məndim, arkosinus A-dır, da elə. Bəli, buradan bura qədər arkosinus qədərdir. Onda buradan bura qədər də arkosinus qədərdir. 2π-dən arkosinus geri qayıtdı. Razılaşdınız? Bəli. Bu biraz qarışıqlı bir səkəndir. Sinus x-in böyüdür nə idi? Deməli, arkosinus pi minus arkosinus. Kiçikdir nə idi? Mənfi pi minus arkosinus arkosinus. Kosinusun böyüdürü ən asandır. Mənfi arkosinus, müsbət arkosinus, düz funksiya. Kiçikdir nə idi? Müəllim, kiçikdirində elə deməli yadımızda qaldı da. Arkosinus 2π çıxar kosinus. Düzdürmü? Tangenslə kotangensin işi bundan qat-qat asandır. Çünki onların qrafiklərdə rahat görsənir. Məsələn, tangens 5-ci olur da artıq 5-ci. Tangens x böyüdür, bərabərdir a. Böyük bərabər yazıram. Deməli, tangens funksiyasının baş qiyməti bizim üçün mənfi pi bölü 2 ilə müsbət pi bölü 2 arasındakı idi. Düzdür mü? Mənfi pi bölü 2 ilə müsbət pi bölü 2 arasında tangensin qrafiki bu idi. Bu çox asandır. Bax, tangens x hansısa A-dan böyük olmalıdır. Onda sən qrafikin bu hissəsini götürürsən. Düzdür? Böyük istəyirsən sən. İndi bax, bu həmin A-nı aldığı bu yerin adı nədir müəllimlər? Bura nədir? Arktangens A deyil. Arktangens A. Və ondan böyüdü, böyüdü, böyüdü. Gedib harada dayanmalıdır? Pi bölü 2-də.
Pi artık pi bölgede mənası. Demek ki, tangens x böyük bərabərdir a'nın həlli. Ne olur? X'ımız böyük bərabərdir a tangens a. Kiçikdir nədən? Pi bölgədən. Görürsən mi? Buradan böyük bərabər olanda sinusda, kosinusda orada daxil olurdu. Bərabərsizliyin bu hissəsi daxil olurdu. Amma tangensdə olmadı. Çünki tangens gelir pi bölgəyə. Tangensin argumenti pi bölgəyə bərabər ola bilməz. Ona görə bir dənə də burada belə yazandan sonra əlavə üstünə nə gəlirsən? Pi-k gəlirsən. Tangens x bölü a'nın həlli. Artan funksiyası. Əslində bunu belə deyirlər də. Bunun götürüb hər tərəfinə arktangens atırlar. X olur. X bölü arktangens a. X arktangens a'dan büyüdü ama pi bölçəndə kiçikdir. Bunu da unutma. Arktangens a'dan büyük, pi bölçədən kiçik. Bu şəkil yadda qalar da. Ya yox. Bu hissə. Arktangensdən büyük, pi bölçədən kiçik. Mənimlə buna razılaşdınız yoxsa yox? Bəli. Məsələn, neyin deməli? Məsələn, buna dair bir dənə nümunə göstərir. Məsələn, tax ki, tangens x böyüdür, böyük bərabərdir. Bir, arktangensdən böyük, pi böyükdür. Yəni, hər tərəfinə bunun bilinib, arktangens atırlar. O zaman x nə olur? Birin arktangensi nədir? Pi böyüdür. Pi bölü 4'dən böyük artan funksiyadır axı. Qiymətin 1'dən böyük olması için bu cavabında pi bölü 4'dən böyük olması lazımdır. Ama ne kadar böyük olursa olsun heç vaxt gedib pi bölü 2 sata bilməz. Bir dənə əlavədən ne inirsən? Bir dənə əlavədən üstünə pi k gəlirsən. Razılaşdınız? Bəli. Mən kaydı qoşmuşdum. Bəli. Qoşdum. İndi bunun altıncısı, kiçikdirin həlli. Eyni qayda. Tangens x məsələn kiçik bərabərdir. Yenə həmin məntiq. Kiçikdir götürürsənsə, nə olmalısan? Arktangensdən aşağıda olmalısan. Yəni x-in arktangensdən kiçik olmalıdır. Amma nə qədər aşağıya düşürsənsə düş. Gedirəm bax, balaqlaş bucağımı başlayıram balaqlaşdırmağa. Gedirəm, gedib harda dayanacağam müəllimlər? Pi bölçüdə. Əla. Demək tangens x kiçikdir həlli nə olmalıdır? X'in kiçik olmalıdır arktangens A'dan. Ama həmişə mənfi pi bölçüdən böyük olmalısın. Bir dənə sadəcə nə edəcəksən? Üstünə pi k gələcəksən. Məsələn, nümunə belə deyək də, yenə götürdüm mənfi pi bölçüdən müsbət pi bölçü arasında tangensi çəkdiyim xəttdən balaca olmasını istəyirsən. Balaca olmasını istəyirsənsə qrafikinin bu hissələrini götürməlisən. Bura nədir? Tangensin ilk dəfə A'ya bərabər olduğu yer arktangens A qiymətidir. Balaca olursan, olursan, amma gedirsən, nədə dirənirsən? Pi böl, daha doğrusu mənfi pi bölünsün 2-də dayanırsan, qutardı getdi. Yəni, tangensin böyüdür həlli, artan funksiyadır. O zaman arktangensdən böyüksən, pi bölünsən, kiçiksən. Kiçikdirinin həlli, arktangensdən kiçiksən, mənfi pi bölünsən, böyüksən. Kotangensdə eynə bunun tərsidir. Məsələn, tangensdə böyüdür də sağ tərəf təyin oblastının sağ tərəfi idi. Kiçikdir də sol tərəf təyin oblastının sol tərəfi idi. Kotangensdə artıq mənfi olacaq. Sağ tərəf böyüdürlə kiçikdirin həlli azalan funksiyadır, yer dəyişəcək. İndi baxaq bir dənə məsələn misal nümunəsinə baxaq. Tutaq ki, tangens 2x atıram, kiçikdir mənfi 1, kiçik bərabərdir mənfi 1. Qaydan nədir? Kiçikdirin həlli nə idi? Mənfi pi bölü 2 üstə pi k'dan böyük olmalıdır 2x'in. Bu kiçik bərabər olduğundan. Bu da kiçik bərabərdir. Bunun arktangensindən kiçikdir. Yəni arktangens mənfi 1 üstə yəl pi k'dan kiçikdir. 2-yə bölürəm. Mənfi pi bölü 4 üstə yəl pi k bölü 2'dən böyüdü x. Bu mənfi pi bölü 4'dür də. 2-yə böləndə mənfi pi bölü 8 üstə pi k bölü 3. Mənimlər çətin deyil bunlar yadda saxlamaq, ya öyrənmək. Tangens lapası. Yadda çıxır da mənim. Belə təkrar. Qrafik çəkəndə yadda düşməyəcək müəllim. Belə düşür, hə. Yəni qrafik çəkəcəyik də hər dəfəsində yadımızdan çıxanda. Çünki mən də bunları zaten əzbər bilmirəm də heç birini.
Yəni götürüb bunları qrafikdən yadıma salıram misallar işləyəndə. Məsələn kotangens x böyükdür a-nın həlli, böyük bərabərdir a-nın həlli. Kotangensi biz əsas hissəsini harda çəkirdik? Götürürdük 0-dan pi arasında çəkirdik, düzdürmü? Bəli. 0-dan pi arasında kotangens necə funksiya idi? Azalan funksiya idi. Kotangensin hansısa a-dan, deməli hansısa deməli a-dan böyük olmasın. Baba, görürsən mi? Böyük olduğu hissə bu hissədir. Böyük olmasını istəyirsən, bax bura nədir? Arc cotangens A. İndi mən bu nöqtədən sola getməliyəm yoxsa sağa getməliyəm? Sola, sola. Yəni, böyük hissə bu, sola. Bunları almalıyam da, düzdürmü? Onları da sola etməliyəm. Gedirəm. Harda gedir dayanıram? Sıfırda dayanıram. Demək ki, mənim bucaqlarım nə olacaq? Sıfırdan böyük, arc cotangensdən kiçik. Yəni x'ın arc cotangens a'dan kiçik, sıfırdan büyük, yani sıfırdan büyük. Her tarafa da pk əlavə edəcəm. Pk arc cotangens a üstə pk. Veya buna ne deyirlər? Deyirlər arc cotangens funksiyası azalandı. Her tarafa arc cotangens at. Arc cotangens cotangens x olur x. Arkotangens, arkotangens A. Arkotangens funksiyası azal olduğuna bərabərsizliyin işarəsi dəyişdi. Yəni x-lar arkotangensdən balacadır. Amma nə qədər balaca olursa olsun, pk-lardan, yəni sıfırdan aşağı düşmür də. Bir dəyəndə üstündə pk gəldə belə olur. Yəni, belə də yazılır, amma qrafik çəyəndə rahat görmək olur. Məsələn, kotangens x böyük bərabərdir tutaq ki, deyək ki, kök altda 3-dən. Nə oldu qayda? Yenə heç düstur falan bilmirəm. Kotangens x funksiyasını çəkdim. Tutaq ki, kök altda 3-dən nə lazımdır? Kök altda 3-dən böyük. Kök altda 3-ü harda alır? Kök altda 3-ü alır. Kotangens funksiyası 30 dərəcədə pi bölü 6-da. Pi bölü 6-dan böyüdü. X-larım amma həmişə nədir? Sıfırdan da balacadır. Sıfırdan çatmır. Yazıram, sıfırdan böyükdür, sıfıra bərabər olan x, kiçikdir pi böl 6. Sadəcə üstünə bir dənə pk gəlirəm, pi böl 6, üstə pk. Ya da nə olur? Olur pk, arkudan geçir çoxda, üstə pk. Bitti, getdi. Görürsünüz mü? Burada daxildir, yəni qeyri-ciddi bərabərsizliydi. Amma bu pk olan tərəf və tangensdə isə pi bölkü olan tərəf həmişə ciddi bərabərsizlikdir. Aydındır? Bəli. Triqonometrik bərabərsizliklərimiz üçün sonun, yəni triqonometrik triqonometrik yox. Sonuncusu nədir? 8-incisi. Kotangens x kiçik bərabərdir a. Artıq bu məsələn yenə deyirsən, kotangens funksiyası, arkotangens funksiyası azalan funksiyadır. Hər tərəfinə arkotangens at, o zaman bərabərsizliyin işarəsi dəyişəcək. Yəni nə olacaq? R kotangens A'dan böyük olmalıdır. Ama ne kadar böyük olursa olursa olsa heç vaxt neyi aşa bilməz? He? Heç vaxt neyi aşa bilməz? P'ni. Heç vaxt P'ni aşa bilməz. Həmişə kiçik olmalıdır. P'dən məsələn, hansısa A'dan balaca hissəni götürürəm. Demek gedirəm. Məsələn, buradan başlayalım da. İlk dəfə A'nı aldığı yer nədir? Arkotangens A'dan sağa getdim. Funksiyanın qiyməti var. Getdim ama gedib nə oldum? P'də ilişdim. Hər tərəfə də bir dənə PK əlavə etdim. P üstəyən PK. Demək ki, kotangens X kiçik bərabərdir A bərabərsizliyin həlli. Arkotangens A üstə PK. P plus PK. Böyüdürünün həlli nə idi? PK. Arkotangens A üstə PK. Yəni, bir dənə qrafik çəkin, bu hissələri qeyd edin, qutarda cəhdi, hər şey göz önünə çıxacaq. Məsələn, tutaq ki, kotangens 3x, tutaq ki, kiçikdir, kökün altında 3 bölünsün, 3-dən kiçik bərabərdir olsun. Sən 3x-ə aldanma, sənə burada kotangens x kiçikdir, a bərabərsizin həlli lazımdır. Sən tez 0-pi arasında kotangens funksiyası çəkdim. Kotangens funksiyası çəkəndən sonra xəttini çəkdim. Tutaq ki, bu
məsələn, mənfi köşaqda 3, mən yenə bu xəttə çəkdim. Yəni, kiçikdir A bərabərsizliyinin həllinin üstünü yadıma salmaq istəyirəm. Yadıma salıram ki, A kiçikdir olması üçün mənə qrafikin bu hissəsi lazımdır. Qrafikin bu hissəsi üçün x-ların bu hissə ilə bu hissə arasında. Bu nədir? Bu, həmin o A ədədinin arkotangensidir. Gedir, harada dirənir? P-də dirənir. Deməli, mənim 3x-im gedib heç zaman P-ni aşa bilməyəcək. Amma bir yana nə olacaq? A-nın arkotangensindən böyük. Arkotangens mənfi kök 3 bölüs. Bir də götürüb nə inirsən? Hər tərəfinə P-K əlavə edirsən. Mənim buradan bura keçidimi kim başa düşmədi müəllimlər? Yəni, məsələn, mən bu misalı yazmasını düstur bilməyimi ehtiyac var idi, yox. Bir dənə şəkli çəkib baxa bilirəm. Yetər ki, mən bilim ki, bütün bərabərsizliklərimdə kotangens x böyüdür, kiçikdir, sinus x böyüdür, kiçikdir, tangens x böyüdür, kiçikdir. Bunlara gətirib çıxardacam. İşim gücüm bunlardır. Sonra arkotangens tək idi, cüt idi. Hansı idi? Heç bir idi, düzdürmü? Nə tək idi, nə cüt idi. Kök 3 bölücü 60 dərəcədə pi bölüşdə alır. Mənfidəki qiymətində pi-dən pi bölücü çıxmalıyıq. Arkosinus nə tək nə cüt idi, qalan hamısı tək idi. Həm yox, arkosinusdan arkotangens eyni xassə idi. Bəli, müəllim, bəli. Nə tək, nə cüt idi. Bir də 3-ə böldüm. 2 pi bölü 9 üstə elinsin pi k bölü 3 x pi bölü 3 üstə pi k bölü 3 tabi etdi. Buradakı bu pi k'ları da biraz baş bulandırır. Qalan hamısı boşlayır. İndi gəlir tərs triqonometrik bərabərsizliklər. Tərs triqonometrik bərabərsizliklərdə iş asandır. Deməli, bir dənə tərs triqonometrik bərabərsizliklə yadımıza salaq. Necə idi? Arksinus funksiyası artıb azalması nə vəziyyətdə idi? Kimin yadındadır? Mənfi pi bölgünün arasında. Arksinusdan danışıram. Qiymət artırdı, azalırdı. Ha, arksinus artan funksiyası. Arkosinus da azalan idi. Arkosinus azalandı. Arkotangens azalan idi. İndi bax, heç biri də dövrü deyil. İndi bir-bir baxıram. Məsələn, arc sinus x böyüdür A-nı həll edir. Daha mən burada yazmıram da A mənfi pi bölgü, müsbət pi bölgü arasında. Yəni, bilirik də bu mənfi pi bölgü, müsbət pi bölgü arasında bir şey olmalıdır. Tutaq ki, arc sinus böyüdür 2 pi. Deyirsən ki, belə şey mümkün deyil də bu pi bölgünü aşmaq. Bu halları qoymuşam qırağı. Mən əsas ən vacib hallara baxıram. Arksinus x tutaq ki, böyüdür. Atıram. Nədən? A-dan. Ne inirsən? Hər tərəfinə sinus attın. Attın sinusu. Oldu sinus arksinus etdi x. Bu da sinus A. Amma bu işarə dəyişmədi. Yəni, nə oldu? Sinus. X böyüdür sinus A-dan. Amma müəllimlər, x sinus A-dan nə qədər böyük olursa olsun, heç vaxt nəyə aşa bilməz? Mənim, bu x nəyə aşa bilməz? Mənfi pi bölgünün. Mənim, indi x-dən danışıram. Qarışdırmayın. Mənfi pi-dən biri mənim. Yəni, bura nə yazım indi mən? Sinus A-dan böyüdür. Amma nədən kiçikdir? Birdən kiçikdir. Birdən kiçikdir. Burada qrafika ehtiyacın yoxdur əslində, amma çəyəcək yeri. Yenə x-imiz nə olacaq? Sinus arksinusun A-dan böyük olmasını istəyirsənsə, x-in də sinus A-dan böyük olmalıdır, əla. Amma heç zaman birdən böyük ola bilməz. Birdə məhdud qutardı. Yadından çıxıbmı? Yadından çıxıbsa nə inirsən? Tez gedirsən, qrafikini çəkirsən. Qrafikini necə idi arksinusun? Geçən dəfə belə bir şey dedik də. Dedik ki, belə idi, hə? Tangens kimi bir şey. Amma buradan kəsirdik də biz onu. Düzdür mü? Belə idi. Arksinusun qrafiki belə idi də. Arksinus funksiya. Tutaq ki, arksinus hansısa bir A ədədinə bərabər. Kəsmir, deməli. Bunlar kosmik. Tamam, deyirəm də. Çünki belə olmalı idi.
Mən bunu buradan və buradan kəsəcəydim. Düzdür mü? İndi düzəltdim. Deməli, belə buradan və buradan kəsəcəydimsə, belə. Bu arksinusun qrafik. Arksinus hansısa bir A ədədindən böyük olmaq istəyir. Tutaq ki, bu da A ədədidir. Bu A ədədindən böyük olmaq istədiyi yer buradır. Əla. Deməli, bu X nədir? Arksinusun A-ya bərabər olduğu yer nədir? Sinus A. Bura nədir bəs? Burada aydındır ki, bir nöqtəsidir. Yəni, arksinusun A-dan böyük olduğu qırmızı hissəni aldığı yer buradır. Sinus A ilə birin, deməli, belə, sinus A ilə birin arasında. Bilmem bunu. 81. Sinus A ilə birin arasında. Belə yada saxlamaq asandır. Hər tərəfinə sinus atdın. İşarəni dəyişmə. Yəni, ifadənin bərabərsində hər tərəfinə sinus atanda işarə, ümumiyyətlə, ifadənin hər tərəfinə hansısa funksiya ilə təhsil edirsənsə, o funksiya artandırsa işarəni dəyişmirsən. Azalandırsa işarəni dəyişirsən. Burada funksiya, deməli, artan idi, işarələrini dəyişmir. Bərabərsində işarəsi olduğu üçün qaldı. Sadəcə təyin oblasını pozmamaqdan birdən kiçik yaz. Trigonometrik funksiyalar da belə eləyə bilmədik. Çünki onlar periodikdir. Orada işlər biraz qarışıq məsələdir. Amma bunlar periodik deyildir. İkincisi də olduğu kimi asan bir şeydir. Arksinus x-in hansısa a-dan kiçik olmasını istəyirsən, onda x-ların özü sinus a-dan kiçik olmalıdır. Amma nə qədər kiçik olursa olsun, heç zaman mənfi birdən aşağıya düşə bilməz. Yəni, bunu həll elə, təyin oblasından kəsişdir. Bunu həll elə, təyin oblasından kəsişdir. Məsələn, tutaq ki, r sinus x böyüdür, deyək ki, pi bölünsün 6. Nə edirsən, hər tərəfinə sinus atırsan. X böyüdür, sinus pi böl 6. Nə qədər böyük olursa olsun, 1-i aşa bilməz. Cavab nə oldu? 1-dən balaca, sinus pi böl 30 dərəcə 2-də 1-dən böyük qutardı. Ya da r sinus x kiçikdir, məsələn, pi bölünsün 3-dən hər tərəfinə sinus atdım. X kiçikdir, sinus pi bölükdən nə qədər kiçik olursa olsun, mənfi 1-dən kiçik ola bilməz. Cavab nə oldu? 183, 60 dərəcə, kök 3 bölünsün 2. Müəllimlər, aydındır yoxsa aydın deyil? Aydındır. Keçirik arkosinusa. Arkosinus artan idi yoxsa azalan? Azalan idi müəllim. Azalan. O zaman deməli, hər tərəfə arkosinusla təsir edəndə işarəsi dəyişməlidir. İndi məsələn belə deyək də, r kosinus x tutaq ki, böyüdür A-dan. Götürüb hər tərəfə kosinus atırsan, kosinusa x-dan nə olacaq? Belə deyək də, burada x-i qoyurdum ortaya da. X-i qoymaq daha yaxşı. X-i hər tərəfə kosinus atdım. Arkosinus kosinus artıq kosinus x-i qaytardı. Bu birisi kosinus A. Amma böyüdü işarəsi nə oldu? Kiçikdir. X kosinus A-dan kiçikdir. Amma heç zaman nədən kiçik ola bilmir? Mənfi 1-dən. Mənfi 1 kosinus A. Məsələn, arkosinusun, deməli, belə deyək də, arkosinusun qrafikini belə çəkmişdik də. Düzdür mü? Bayaq çəkdiyim arkosinusun qrafiki idi, azalan funksiya. İndi bunu biraz böyük çəkək. Bu olsun arkosinusun qrafiki. Yuxarıdan, məsələn, pi-dən kənara düşən bir, aşağıdan sıfırdan bu yanına mənfi bir də. İndi bir dənə A xətti çəkirəm. A xətti. İndi deyirəm ki, bu A xəttindən kosinusun böyük olmasını istəyirəm. Böyük olmasını istəyirəmsə, qrafikin bu hissəsini götürməliyəm. Düzdür mü? Məllimlə. Hə? O hissənin burada nədir? Bura kosinus A-dır. Yəni,
R kosinusun A'ya beraber olduğu yer kosinus A'da da. Bura nedir ama? Burada hiç zaman menfi birde. Yani sen menfi birle kosinus A arasında olmalısın. Menfi birle kosinus A arasında olmalısın. Yani R kosinus böyle A beraber sinirli. Menfi birle kosinus arasında. Yani bunlar periyodik değil diye grafiği seçmeseydi onlar rahatlıkla artma azalma meselesini halledebilirim. Mesela yukarıdaki büyüdürün halledildi. Arc kosinus x daha küçüktür a. Her tarafa kosinus attım. X kosinus a'dan ne olacak? Büyüdür. Ama x ne kadar büyük olursa olsun her zaman ne yaşayabilmeyir? X ne yaşayamayacağım elimler? 1'i aşağı bilmeyecek. Bitecek. Mesela arkosinusun grafik olsun böyle. Böyle. A ədədindən balaca olmasını istəyirəm. Bu da A xəttidir. İlk dəfə hara A'ya bərabər olur? Kosinus A'da. Mən kiçik olmasını istəyirəmsə xəttin aşağı hissəsini götürürəm. Funksiyanın A xəttindən aşağıda qalan hissəsini götürürəm. Gəldi, düşdü. Nə oldu? Mənfi 1-i keçə bilmədi. Yəni, mənim bu x-larım kosinus A ilə mənfi 1 arası. Qutardı yetdi. Məsələn, yəni nümunəsinə baxaq. Arq kosinus x böyüdür tax ki sıfırdan məsələn atıram. Nə edirəm? Hər tərəfinə kosinus atıram. X böyüdür kosinus 0. Düz yazdım. Bəli müəllim. Səhv yazdım müəllim. Diqqətli olun. Nə etməliydim? İşarəni nə etməliydim? Dəyişməliydim. İşarəni dəyişməliydim. Amma nə qədər böyük olursa olsun heç zaman nədən deməli. Mənfi 1. Kiçikdir, mənfi 1. O zaman nə oldu? Mənfi 1 ilə pi böl kosinus 0-dan alır. 1 alır. 1. Yəni bu həmişə doğrudur. Sadəcə 1-in özü daxil deyil. Bir dənə 1-də 0 qiymətini alır da. Qalan qiymətlərdən 0 pi arasından qiymət alır. Və ya R kosinus x kiçikdir. Tutaq ki 2-də 1-dən. Nə edirsən? Hər tərəfinə kosinus atırsan. X 2-də 1 deməyidi. Bunun tərsini dedim. Pi bölünsün 6-dan. X böyüdür kosinus pi böl 6. Amma hər zaman 1-dən də balacadır. Yəni, kosinus pi böl 6-da nə qiymətin verir bizə? 30 dərəcədə kökün altında 3 böl 2. Bərabərsizliyin həlli nədir? Kökün altında 3 böl 2, 1. Mənimlər aydındır, yoxsa yox? Bəli. Aydın. Arktanges misalları arksinus misalları kimi. Amma arkotanges misalları arkosinus misalları kimidir. Sadəcə onlarda təyin olunma söhbəti yoxdur da. Hə? Arkotanges x tutaq ki böyüdür A'dan. Neyin? Arktanges deyirəm. Arktanges. Hər tərəfində tanges attım. X böyüdür tanges A'dan. Məhdudiyyət var arkotangesin X-i için? Yox. Bitti, getdi. Tanges A müsbət sonsuzluq. Çünki ark, deməli, necə idi? Mənfi pi bölgü, müsbət pi bölgü. Hansısa bir, məsələn, A ədədindən böyük olmasını istəyirsənsə, dayandığı yer yoxda, müsbət sonsuzluğa qədər çıxıb gedirdi. Ən asandı bunlar idi. Arc tangens x kiçikdir A'dan. Hər tərəfinə tangens atırsan, x kiçikdir tangens A. Qutardıcıydı. Amma kotangensin misalında bərabərsizliklərin işarəsin arc kotangensin misalında dəyişəcəksin. Məsələn, arc kotangens x böyüdür A'nı həll edirsən, hər tərəfə kotangens attın, x kotangens A'dan arkotanges böyüdürsə x-in kiçikdir olmalıdır. Çünki arkotanges funksiyası azalan funksiyadır. Bərabərsizliyin işarəsi mütləq ki dəyişməlidir.
Ayrı kotangensi x kiçik a'da. Yine her tarafa kotangensi attın. X kotangens a'dan böyle olmalı. Bunlarda hiçbir narahatçılığımız yok idi. Məsələn, arc kotangens tutaq ki, məsələn, arc tangens x böyüdü tutaq ki, böyüdü deyək ki, pi bölünsün 4-dən. Nə edirsən? Hər tərəfinə tangens atırsan. X böyüdür, tangens pi böl 4, x böyüdür 1. Cavab nə oldu? 1 müsbət sonsuzluq qutardı. Amma məsələn, r kotangens x tutaq ki, kiçik böyüdür pi böl 4-də. Hər tərəfinə kotangens atırsan x, kotangens pi böl 4-də nə olur müəllimlər? Nə edəcəm? Bir ne yazalım? Bir alır. Ha, bura ne yazalım? Orada kiçiydi. Akotangis, akosin sen bir de kiçiydi. Merhabersizliğin işaretsin. Değişir. Yani kotangis hansı bucaklardı? Demeli. Hansı kıymeti? Radyanlar da bu. Neyse. Yəni qrafikləri çəkəndə əslində düzsüzlüklər rahat görmək olur, amma tərs trigonometrik bərabərsizliklərdə bizim heç qrafiklərimizə də ehtiyacımız yoxdur. Əgər bu qaydalar sizə aydındırsa, gəlin bir iki misal nümunələrinə baxaq. Məsələn, mən burada 2 dənə bənd var da. 1173 nömrəli bəndlə 1174. Mən burada gözümə yaxşı dəyənləri həll edəcəm. Məsələn, 13-cü misal, 1173-də 13 nömrəli misal. Bu 1 böl kotangensin əvəzinə nə yazaq elə? Tangens. Elə bunun əvəzinə yazaq tangens, 2 çıxılsın pi böl 4, böyük bərabərdir, kök altı 3. İndi yadıma nəyi salmalıyam? Tangens x böyüdür a bərabərsizliyinin həlli. Tez mənfi pi böl 2 ilə, müsbət pi böl 2 ilə tangens funksiyasını çəkdim. Böyüdürünü istəyirəm. Hər hansı bir A xəttini çəkdim. Böyüdür lazımsa yuxarı hissə. Görürəm ki, bura arktangens A-dır. Burada pi böl 2 xəttidir. Deməli, mənim bu 2 çıxılsın pi böl 4 bucaqlarım. Bunun arktangensindən arktangens kök altı 3-dən böyük olacaqlar. Üstə pi kanı unutma. Amma pi bölünsün 2 üstə yəl pi kadan kiçik olacaqlar. Razılaşırsınız yoxsa yox müəllimlər? Bəlmə. Bunun qiyməti nədir? Kök altı 3-ü harda alır tangens? 2 bölü 3-də. 60 dərəcə. 60 dərəcə. Pi bölü 3, bəli. 3-də yəninsin pi k 2 çıxılsın pi bölü 4 pi bölü 3 üstə yəl pi k. Hər tərəfə pi bölü 4 əlavə edirəm. Pi bölü 3-dən pi bölü 4-ü toplayanda edir 7 pi bölü 12 üstə yəl pi k. X pi bölü 2 üstə yəl pi k. Yəni 7 pi bölü 12. Bu tərəfə də əlavə eləmək lazımdır. Bu tərəfə də pi bölü 3-dən pi bölü 4-ü toplayanda 3 pi bölü 4 elədə. Bəlbə. 3 pi böl 4 üstə pi k. Təyin oblastı olan səhv gördün mü? Daxil olmadı. Ciddi bərabərsizliyi oldu. O biri tərəf isə daxil oldu. Sonra orada baxaq. Məsələn. Məsələn. 18-ə baxaq bir dənə. 18-in əslində işi asandır. Elə belə. 18-in. Bəli, 18-in açılışı yazarsın. Kosinus 2 27-yə baxaq modulda. 27-yə qədər başqa heç nə yoxumuzdur müəllim. Gəlin bir dənə 21-ə baxaq. Sonra 27-yə. 21 tipli misallarda nə edirdik müəllimlər? Hər tərəfə nə etməliyik? 2-də 1-ə də vura bilərik ya da köməkli. O biri müəllimlərin nəsə səsi gəlmir. Kök altı 2. Hər tərəfi 2-yə bölək hər tərəfi. Olur, kök 3 bölü 2 sinus 2x 2-də 1 kosinus 2x böyüdür kök 2 bölü 2. Və bunun yerinə mən kosinus nə yazım?
Ne yazık bunun yerine? Kosinus pi bölü 6. 30 derece de pi bölü 6 sinus 2x. Bunun da yerine sinus pi bölü 6 kosinus 2x böyle çözücü bölücü. Aydındır ki bu sinus 2x tırh pi bölü 6'nın açılışıdır. İndi tez yadıma sinus x böyüdür a bərabərsizliyinin həllini sağlarım. Əslində əzbər bilirəmsə yaxşı bilmirəmsə tez qrafiki çəkdim. Böyük olmalıdır. Yəni mən haralar götürməliyəm? Mən bu hissələri götürməliyəm. Düzdür mü? Bu arksinus idi. Bu da bu pi ədədindən arksinus qədər geri. Deməli mənim x-larım arksinusla pi çıxarksinus arasında idi. Yəni 2x çıxılsın pi bölü 6. Mənim arksinus kök 2 bölünsün 2-dən böyük idi. Buna ehtiyac yoxdur. Amma pi çıxılsın arc sinus kök 2 bölü 2-dən kiçikdir. Hər tərəfə bir dənə indirəm. 2 pi k əlavə 2 pi k əlavə edirəm. Arc sinus kök 2 bölü 2 45 dərəcə pi bölü 4 üstə gəl 2 pi k-dan böyüyüdür 2 çıx pi bölü 6. Pi-dən pi bölü 4 çıxanda 3 pi bölü 4 üstə gəl 2 pi k. Hər tərəfə pi bölü 6 əlavə edib 2-yə bölürəm. Pi bölü 4 ilə pi bölü 6-nı toplayanda 3, 2, 5 pi bölü 12. 2-yə də böləndə 5 pi bölü 24 üstə gəl pi k. Pi bölü 6 ilə 3 pi bölü 4 toplayanda bu 2 pi bölü 12-dir. Bu 9 pi bölü 12-dir. Toplayanda 11 pi bölü 12. 2-yə böləndə 11 pi bölü 24. Razılaşdınız müəllimlər, yoxsa yox? Bəli, bəli. Müəllim, bir sual verə bilərəm. Buyurun müəllim. Bunda da belə kəsişmə, birləşmə olur. Məsələn, biri tutaq ki, sinus verilir, biri tangens verilir. Bəli, müəllim, onlar da olacaq, onlar da olacaq. Hamı çox olacaq. Onlar 19 dəfə daha baxarız, müəllim. Nəyə baxaq? 19 zaman. 19-cu misalda nə deyirlər? 19-cu misal iki sinusun kvadratı 3x üstə sinusun kvadratı 6x. Əslində normalda siz bunu dərəcə azaltma ilə gedib həll edirsiniz. Sonra hasilə gəlmək. Həll edə bilərdiniz. Deməli, müəllim, dərəcə azaltma ilə keçsək, bu kosinus 6x edər, bu kosinus 12x edər, sonra nəsə, 2 vurulsun, 1 çıxılsın, kosinus 6x bölü 2, üstəyər, 1 çıxılsın, kosinus 12x bölünsün, 2, çiçikdir 2. 2-yə vursam hər tərəfi, buradakı 2 70-dir, 2 çıxılsın, 2 kosinus 6x, 1 çıxılsın kosinus 12x kiçikdir 4 olar. Hər tərəfi sağ tərəfə yığıb ədədləri bu yanda saxlayacağam. Hər tərəfi sağ tərəfə yığıb ədədləri bu yanda saxlayacağam. Kosinus 6x. Bu bilsin, bu 2 kosinus 6x olur. Mənim ayağımızda dolaşacaq. Gəlin bunu gətirək, o bilsin gətirməyin. Hə? Bu qoy kosinus 6x. Mənim 2 dəfə kullanmaq olar, məlim. İkini. Birisə gəl, bir kimi yazsa. Bir çıxılsın. Kesin kvadrat. Baxın, bu qalsın. Olur, bir çıxılsın. Kosinus 6x üstə sinus kvadratı 6x çıx 2 çiçikdir 0. Və sinusun kvadratı 6x nəvəzinə bir çıxılsın. Kosinusun kvadratı 6x yazıram. Və bu kosinus mənfi 1-ə vurub sadələşdirəndə olur. Kosinusun kvadratı 6x. Üstə yəl kosinus 6x. 1-lə bir-birini apardı. Mənfi 1-ə vurdum deyə böyüdür 0 oldu. Bu da bir növ. Siz bunu natamam kvadratik tənliyi kimi düşünə bilərsiniz də. Bu tənliyin nəsindən sıfırları var? Mənim 2 dənə kökü var da. 0, mənfi 1. İndi yadsa nə salırsınız? 2 dənə kök tapdıqda böyüdürün həlli nə idi müəllimlər?
Kimin yadına yerir? Mənfi sonsuzluqdan, mənfi bir ay. Sizi o saçdıracaq. T vurulsun, T üstə bir. Böyücü sıfır. O siz deyən yerə getməmişdən əvvəl nə deyirdik? Deyirdik ki, böyüyündən böyük, kiçiyinə kiçik. Düzdür mü? Bəli. T böyüdü, sıfır. T kiçiydi, mənfi bir. Onu öyrə mənfi sonsuzluq, sıfır. Mənfi sonsuzluq, mənfi bir, sıfır, müsbət sonsuzluq idi. Böyüyündən böyük, kiçiyinə kiçik. İndi mənim, T-mizin yerində kosinus. Yəni, kosinus 6x sıfırdan böyük. Və bunları birləşməli idi də. Çəkməli də deyil. Kosinus 6x sıfırdan böyük olmalıdır. Kosinus 6x mənfi 1-dən kiçik olmalıdır. Bunun həlli yoxdur. Bəli. Düzdürmü? Belə şey mümkün deyil. Bunun həlli yoxdur. Bir de oturup nəyə həll edirəm? Kosinus 6x böyükdür 0. Əslində siz bunu fahi həll edirsiniz. Bilirsiniz ki, kosinus 1-ci, 4-cü rübrədir. Bundan işləmiş idi, yad edilir mi? Müsbət olduğu aralıq, mənfi olduğu aralıq. Bərabərsizlik. Həll edirdik. Amma bu halda bizim işimiz bərabərsizliyi həll edəməkdir. Yəni dediyim kimi biz bunu trigonometrik funksiyalarda trigonometrik bərabərsizliyi istifadə etmədən həll edirik. Onun müsbət olduğu aralıq mənfi. Tez kosinusun qrafikini çəkirəm. Böyüdürün həlli asan deyildi də, hə? Müsbət arq kosinus, mənfi arq kosinus. Düzdürmü? Müsbət arq kosinus. Mənfi arkosinus. Yəni, sıfırdan arkosinusunda fərq olmur da. Müsbət arkosinus, mənfi arkosinus. Sıfırın arkosinusu nədir? Pi bölü 2. Mənfi pi bölü 2. Yəni, birinci, dördüncü rübə. 6-ya böləndə. Məlim, razılaşdınız bundan. Bəli, mənim. Mənfi 1 niyə turladınız, mənim? Kosinus mənfi 1-dən bazı ola bilir, mənim. Bildim mən. Ola bilmir deyə. Mənim o başqa bir olsaydı, mənim onu necə kəşfirəcəkdiniz siz? Kəşfirmədim ki, mənim. Daha da olursa. Mənim, mənə bir şey deyim, T kvadratı çıxılsın, T kiçikdir, böyük sıfır bərabərsizliyini siz necə həll edirsiniz? Mən onu tapdım. Məsəl üçün, kiçikdir, bir olmadı. Həm kiçikdir, iki də bir olsaydı, onda nə olardı? Kiçikdir, iki də bir olsaydı, onu da həll edərdim. Sıfırdan, onu da həll edərdim, bunu da həll edərdim. Sonra mənim, bunları ya çevrə üstündə kəsişdirərdim, çevrə üstündə bucaqları qeyd edərdim. Ya da, məsələn, K-ya 1-2 qiymətlərini verib, 2-3 dənə kəsişməsinə baxardım. Götürərdim. Məsələn, bir dənə belə təmin almışam, cavab, bir dənə də başqa da cavab almışam. Məsələn, K-ya 0 verərdim, bunları bir dənə intervalda kəsişdirərdim. Sonra məsələn, K-ya 1 verərdim, baxardım, görərdim, bunlar necə kəsişir də, orada həmişə bir əlaqə olurdu, təbii ki. Sonra götürərdim, gedərdim və yəni, vahid iradə çevrədə verilən bucaqları qeyd edərdim. Tax ki, biri, məsələn, bu aralıqdır, belədir. O birisi də məsələn, deyək ki, məsələn, biri bu aralıqdır. Bir də tutaq ki, bu aralıqda bunların kəşməsi oldu bura. Formada götürərdik. Razılaşırsınız mənim, yoxsa yox? Sonra, gəlin bir içindən də bir dənə də deyim, birinə də baxaq oradan sonra keçək. Modullara baxaq da mən. Məsələn, modullara kvadrata gələrik, deməli. Sinus kvadrata. Sonra dərəcə zaxıba tətbiq edəyəcək. Bəs mənim 29-u, 27-ni bildim kvadrata işlədim. 27-ni elə, 29-u elə, 28-i elə, 30-u elə, 31-i. Bəs mənim ola bilməz mənfi olsun çoxaldı. Bir dəfə mənfini, bir dəfə müsbəti həll edib, onları kəsişdirib bezməkdən səməldim. Bir dəfə kvadrata yüksəldim. Olsun kvadratik, dərəcə zaxımadan bir dənə bərabərsizliyi yaransın. Aydındır mı? Bəs. Bir var ki, mənfi 1-dən kiçikliyin həll edərsiniz. Daha doğrusu, müsbət 1-dən kiçikliyin, mənfi 1-dən böyüklüyün həll edərsiniz. Onları çəkdirib birləşdirməkdənsə, elə ondansa kvadrata üstəldir, dərəcə atmanı həll edəyim, tarsın geçsin. Olsun 31 kimi misal,
31 derece Celsius'i derece azaltır. Mən 34'e bakalım. 34'e bakalım. 34, 33. Bunların yüzüne bakanda çetin misalı oxşuyur. Düzdü mü? Yani ulduz da koyup biraz daha çaşdırır. Bunlarda xırdaca bizim dikkat getirmeyimiz olsa bunların hällerini görə bilərik. Məncə bunlar elə də çetin olmazlar. Təbii ki, bu bərabərsizliyin həllinin olması için əvvəlcə x-larımız neçənci rübdə olmalıdır məlumlar? Mütləq birinci rübdə olmalıdır. Bəli. Yəni, deməli, belə deyəkdim, 2πk olar özü, hancı 0 olur olmaz. Bir də π bölü 2 üstə 2πk. Bu bizim ağlımızda qaldı. Bu birinci rübdə olmalıdır, yoxsa bərabərsizliyim. İndi tutaq ki, birinci rübdür. Onda kosinus müsbətdir. Müsbətdirsə kvadrata üstəd sal kökünü aldı. Yəni, xaricdə mənfi işarəsi saxlamağa ehtiyac yoxdur da. Aydındır mənim fikrim. Bəli. Koslar getdi, kos sin. O da kökü altında nədir? Sinüs çarpı. 2-də 1 sinüs. Kvarta 3 sətsəm. 2-yə də vursam. İndi yadıma tez nəyi salıram? Sinüs x böyüdür a bərabərsizliyinin həllini. Əzbər bilirəmsə əla, bilmirəmsə yox. Böyüdürü, bura ən çox sinusun böyüdüyünün əvəzləşdirilir. Yani misalların sonunda. Böyüdürün həlli. Bura nə idi? Arksinus. Burada P'dən arksinus. Yəni, 2x-dən 2πk arksinus. 2-də 1 arksinus nədir? P bölü 6. Bir də P çıxılsın P bölü 6. Nəyi unutma? 2πk-nı. Nəyi unutma? 2πk-nı. İndi bunu həll edək. P bölü 6 üstə 2πk-nı 2-yə böləndə P bölü 12 üstə yəl πk. Əla, burası aydındır. Bura nədir? P-dən P bölü 5 P bölü 6 üstə 2πk-nı 2-yə böləndə 5 P bölü 12 üstə yəl πk. İndi mənim, gəlin bunu çevrə üstündə qeyd edir. Çünki bizim bucağımız birinci rübünə kəşməliyik. P bölü 12, bir də 5 P bölü 12. P bölü 12, 5 P bölü 12 aralığı haradır? 15 dərəcə, 75 dərəcədir. Düzdür mü? 15, 75, yəni bu aralıq. Bir də bunları 180 dərəcə artırmaq. 15 üstə 180, 195. 95. Bir də bura. Düzdür? Bəli. Amma mənə nə lazım idi? Birinci rübü lazım idi. Çünki o zaman buranı çıxartdın, tulladın. Cavab bura oldu. Bunu necə işarə edərəm? Cavab 15 dərəcə bu da bərabərsizlik daxil idi. Daxil idi. 15 dərəcə nədir? P bölü 3. Üstə nə yerməliyəm? 2πk. 360-dan 1. Yerinə. Çətin deyim, əlimlər. Xeyr. Orada mənim 2πk gəlir, bölmədik mi? O yenə yazırıq. Misalın özündə πk gəlmişdi. Πk gələndə gəlib bura düşürdü. Mən buranı götürdüm, attım deyə məcburən 2πk gəlməliyim. Ancaq buralar. Razılaşmırsınız? Başa düşdüm mən. Dəqiq mənim. Bəli. Mənimlə bu sual kimə aydın deyil. Gəlin bir işləndə təsdiq etdiyi misallara da nümunə işləyək, sonra yekunlaşdırdıq yəqin ki. Deməli. Deyin, 1174-də sizin gözünüzə pisləyən nömrələr hansılardır? Siz onları deyin. Siz deyin, biz işləyək. Səhv.
8. Aşağı yukarı hamısı yeni qayda ilə. Bu 5 müəllim. Hı. Ulduz. 5. 5 də müəllim kök altında x qalır da müəllim. Kök altında x bölü bərabərdir 1. Kvartı 38 x bölü bərabərdir 1. Bu əla. Amma müəllim, arkosinusa görə kökün altında x mənfi 1-dən müsbət 1 artar. Onsuz da kök altında x həmişə 0-dan bu belə oldu. Deməli x belə olmalı idi. Həm 1-dən böyük bərabər, həm də bu şərti ödəyən yeganə ədəd hansıdır müəllim? 1. Başqa hal yoxdur. Razılaşdınız müəllim yoxsa yox? Sonra başqa nə var orada? 8 müəllim. Bir yerdə bax. 8. Bir dənə ulduzlu sual var idi. Onu da müəllim deyir, sən yaz. Tamam, mən yazıram. Deməli arksinus 2 pi bölünsün 2 arc tangens x bölü 0. Nə demişdi? Demişdi hər tərəfə sinus atanda işarəni dəyişməliyəmmi? Xeyr. Xeyr. Sinus 0-dan böyük idi müəllimlər, amma nədən kiçik idi həmişə? 1-dən. 1-dən. 1-dən kiçik oldu. İndi bu səliqəli görsəlsin deyə mən belə yazıram. Mən belə yazmağa öyrəşməmişəm axı. Belə yazmışıq da bərabərsizliyi həmişə, düzdürmü? Belə. Sinus 0-da nədir? 0. Bir də burada nə var idi? 1. Hər tərəfi nə inirəm? 2 böl pi-yə vururam. Yenə 0-dan böyüdür. Arc tangens x kiçik bərabərdir 2 böl pi. Hər tərəfə nə atıram müəllimlər? Tangens ata bilərəm də. Və tangens atanda işarəni dəyişmək məcburiyyətində xeyir. Xeyir. Tangens, arc tangens x, x verir. Bir dənə müəllim, arc kosinusdan arc kotangens də işarəni dəyişir. Bəli, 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 bəli. Tamamilə haqlısınız. Dövrə olmayan funksiyalarda, yəni həmişə artıb və ya azalan funksiyalarda azalan funksiya atırsınızsa hər tərəfə işarə dəyişəcək, artan funksiya atırsınızsa dəyişməyəcək. Sıfırdan böyüdür. O zaman tangens. Bunu da hesablaya bilmirik də məncə. Bunu ancaq kalkulyatorla hesablaya bilərik. Cavab olur 0. Tangens 2 bölünsün pi. 2 bölünsün pi. Tərcə etdi. Yəni bu sualın bu suala niyə ulduz qoyaq ki mənim? Buna niyə ulduzlu sual deyirik biz? Tamam, gələn dəfə üçün nə olur? Kim bitirməyibsə əvvəlki bölümə bitirsin. 1174 nömrəli misal daxil olmaq şərti ilə hamısı bitməlidir müəllimlər. 1174 nömrəli misal daxil olmaq şərti ilə 1174 daxil və trigonometri bərabərliklərin üsulları, tənliklər falan hamısını yaxşı işləyin inşallah.